salamlar. Mənim adım Adildir. İstərdim öz vərdişimdən danışım. Bu, təşəkkür etməkdir. Təşəkkür etmək bizim nə qədər mədəniyyətli olduğumuzu göstərərsə də, bu, yaxşı bir vərdişə çevrilir. Çətin günlər hamıda olur. Amma bəzən çətin günü yüngül edən birisi tapılarsa, ona mütləq çox sağ olunu bildirmək lazımdır. Düzdür, dostun səndən heç vaxt üzr istəməyəcək. Bu, normaldır. Çünki dostluq minnətdarlıqla doludur. Amma sən yenə də təşəkkürünü bildir. Vərdişimə vaxt ayırdığınız üçün hamıya təşəkkür edirəm. Necə alındı? Yaxşı. Təşəkkür edirəm.